Son illərin trendi olan qatlana bilən ekranlı telefonlar bir xeyli rəhbət götürdü. Samsung Fold, Huawei Mate X və s. modellər ekosistemdə özünü göstərdi. Bəs Apple istehsalı qatlana bilən ekranlı iPhone modeli olsaydı, necə olardı? Bu suala cavab vermək istəyən bir dizayner konsept bir video hazırlayıb. Grafik dizayner olan Tech Morning YouTube kanalı üzərindən hazırladığı iPhone konsept videosunu paylaşıb. Videoya diqqətlə baxanda ilk nəzərə çarpan çərçivəsiz bir ekranın olmasıdır. Əslində bunu artıq normal hesab etmək olar. Bir çox şirkət telefonlarında çərçivələri çox incə səviyyələrə sala biliblər. Əgər Apple növbəti illərdə həqiqətən belə bir telefon istehsal etmək istəsə, çərçivəsiz ekran görməyimiz mümkün ola bilər. Digər modellərdən fərqli olaraq bu konseptdə cihaz tam ortadan qatlana bilir və kamera modullarının fərqli yerləşməsi ilə seçilir. İki motorlu hava gəmiləri arasında dünyanın ən böyük Boeing 777-9X sərnişin təyyarəsi yanvarın 25-də 4 saat davam edən ilk sınaq uçuşunu həyata keçirib. Laynerin VH-001 nömrəli uçuş nümunəsi havaya Seattle aerodromundan qalxıb. Təyyarə havada vaxtın əksər hissəsini 4,6 km hündürlükdə keçirib. Sınaqlar zamanı pilotlar tərəfindən mühərrik, idarə etmə sistemi və göyərtə elektron sistemlərinin işi, eləcə də təyyarənin idarə etmə və dözümlülük qabiliyyəti yoxlanılıb. Hava gəmisinin enişi güclü külək və zəif görmə şəraitində həyata keçirilib. Enişdən sonra pilotlar tərəfindən təyyarənin qanadlarının uç hissəsinin qatlanması sisteminə baxış keçirilib. Boeing aviaşirkətinin planına görə yaxın vaxtlarda təyyarənin sınaqları davam etdiriləcək. 2021-ci ildə isə Boeing 777-9X təyyarəsinin ilk sifarişçilərə çatdırılmasına başlamaq nəzərdə tutulur. Boeing 777-9X hava gəmisinin 69.8-76.7 metr uzunluğunda 3 versiyada buraxılması planlaşdırılır. Laynerin qanadının uzunluğu 71.8 metr, maksimal uçuş kütləsi isə 351.5 ton təşkil edir. Təyyarənin ölçüləri ona 349-414 sərnişin daşımağa imkan verir. Təyyarənin əsas xüsusiyyətli kimi oxşar xarakteristikalara malik mövcud laynerlərə müqayisədə yanacaq sərfiyyatını 10% azaldacaq. GE9X mühərrikləri qeyd olunur. GE9X dünyanın ən böyük aviasiya mühərrikidir. Onun ventilatorunun diametri 3,4 metr, hava girişinin diametri isə 4,5 metr təşkil edir. Müasir smartfonların özəlliyi böyük ekrana malik olmalarıdır. Amma bəzi istehsalçılar trendlərə uyğun gəlməyən yeni modellər çıxarmağa davam edirlər. Yaponiyanın Rakuten Mobil şirkəti Rakuten Mini adlı yığcam model təqdim edib. Kiçik ölçülü cihaz 1280-720 pikselə qədər təsvir ölçülü 3,6 düym diaqonallı ekranla təchiz edilib. Modelin korpusun ölçüləri 106.2, 53.4 və 8.6 mm-dir. Smartfonun çəkisi 79 qramdır. Yeni model Qualcomm Snapdragon 439 prosesoru, 3 GB-lıq əməli yaddaş və 32 GB-lıq daxili yaddaşa malikdir. Aparat 1250 mAh tutumlu akkumulyator, 16 megapiksellik əsas və 5 megapiksellik ön kameralarla təchiz edilib. Model SIM kart üçün ənənəvi slotla təchiz edilməyib. İstehsalçı eSIM çipindən istifadə edib. Qara, ağ və qırmızı rəngli korpuslarda əl çatan olan Rakuten Mini smartfonu artıq Yaponiya ərazisində 199 dollara satışa çıxarılıb.